Salam hörmətli izləyicilər, bugün Xırdalanın mərkəzində Radnoy qanuni 2 otaqdan ibarət belə bir gözəl mənzilimiz çıxıb satışa. Mənzil 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 75 kvadratdır. Gözəl bir mənzildir, çox yüksək səviyyədə təmir olunub. Biz mənzilin hal-hazırda girişindəyik. Girişdə solda sanitar qovşaqdır, yer isti poldur. Hamam tualet burada ayrı-ayrıdır. Qabaqda isə sağda, solda, üzr istəyirəm, sanuzerli duş kabinanın yeri nəzərdə tutulub. Görürsünüz, belə bir geniş sanuzeri var. Burada isə girişdə, düz qabaqda yataq otağıdır. Geniş və işıqlı belə bir gözəl yataq otağı var. Pol parketdir. Binada qaz, su, işıq daimidir. 2 surətli lifti var. Yeri çox əla yerdir. Heydər Əliyev parkına, prospektə çox yaxın bir məsafədə yerləşir. Burada isə qabaqda, düz qabaqda qonaq otağıdır. Belə bir avallı, geniş, işıqlı qonaq otağı var. Görürsünüz, hörmətli izləyicilər, çox gözəl və zövqlə təmir olunub. Qonaq otağının baş tərəfindən balkona çıxış var. Buradan isə ikinci bir balkonu var. Mənzilin 2 balkonu var. Geniş və səliqəli bir balkonu var. Kombinə xətləri çəkilib. Sistem tam hazır vəziyyətdədir. Bura isə mənzilimizin mətbəxidir. Geniş və kifayət qədər işıqlı mətbəxi var. Çox genişdir. Görürsünüz. Ümumi sahəsi mənzilimizin 75 kvadratdır. İlkin qiyməti 79.000 manatdır. Real alıcıya evə baxdıqdan sonra endirim olunacaqdır. Hörmətli izləyicilər, siz də mənzilinizi satmaq istəsəz bizimlə əlaqə saxlaya bilərsiniz. Bizim bundan başqa da hər qiymətə mənzillərimiz var. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Hələlik sağ olun, təşəkkürlər.